Onu icra hakimiyyəti humanistik göstərdib, ona icazə verməyib ki, yəni ki, pul məmləğindən bu razılıq. Amma bu şifa razılıqdır. Yasamal rayonu Xəqani Dadaşov küçəsində yaşayan İsmət Mahmudova günəş yüzünə həsrətdir. Belə ki, qonşunla yaşayan sakini onun pəncərəsinin qarşısını örüb. Bu barədə İsmət Mahmudova hüquq mühafizə orqanlarına, Yasamal rayonu icra hakimiyyətinə müraciət etməsinə baxmayaraq şikayətinə baxılmadığını bildirir. Şikayətçi qeyd edir ki, buna səbəb Yasamal rayonu icra hakimiyyətinin rüşvət almasıdır. Evə alarkən mənim evdə ikinci mərtəbədə pəncərəm olub. Mən bura köçəndən qonşu mənlə deməli mübarizə aparır ki, mən bu evi pəncərəsini bağlayım. Bu pəncərə onun həyətinə yox, ümumiyyətlə dama düşürdü. Heç bir onun aidiyyəti yoxdur. Bir gün iyun ayından başlanıblar buna ev tikməyə. Ev tikməyə müraciət elədim ki, bəs evin arasında, yəni Nazirlər Kabinetinin 2017-ci ildə qərar var. Tikinti pəncərə arası ilə tikinti arasında məsafə olmalıdır. Burada 1 metr 20 santimetr olmalıdır. Buna baxmayaraq mən gəldim, gördüm ki, tikinti aparıblar. Belə qapadıblar pəncərəmi, bu gördüyünüz kimi pəncərə qapadıblar. Bax, hal-hazırda burada həm də təhlükə yaradıblar, qaz təhlükəsi var. Bu qaza gələn turbalardır, borulardır, hamısı iki divarın arasında qalıb. Bu qaz peçinin deməli tüstü sobası çıxarılıb, sonra pəncərənin dəmir barmaqları çıxıb, bir də baltar qoltuqları, dəmir baltar qoltuqları da çıxarılıb. Mən bu haqda müraciət eləmişəm Yasamal rayon icra hakimiyyətinə, həm yazılı surətdə, həm də şifahim Ələkbərov Vasif adında ərazi üzrə nümayəndəsinə. O da mənə dəfələrlə deyib ki, biz onlarla danışmışıq, protokol tutmuşuq, polislə getmişik. Polis də müraciət edirəm, polisin heç bir şeydir, xəbəri yoxdur ki, bu ərazi üzrə Ələkbərov gedib bunlara da bir tədbir görüb. Bu da yoxdur. Yəni bu, bir də müraciət eləmişəm ərazi üzrə sahə müvəkkilinə. Sahə müvəkkili də gəlməyib, deyir ki, ged icra hakimiyyətə, icra hakimiyyəti gəlsə, mən kişi döyürəm, gəlməsəm. Bu da belə gəlib. Sonra gəldim, gördüm ki, bu qədər mənə ziyan vurublar, mən müraciət edədim 102-yə. 102-yə zəng eləyəndən sonra Yasamal rayonu 29-cu polis bölməsindən nümayəndələr gəldilər, şəkil çəkdilər, həmən mənim əmlakım onun evindən çıxdı. Evindən özü də çıxartdı, mənə də şəkildə görsət ki, sən orada çıxı. Mən onun şəkildə varam ki, o mənim əmlakım onun evindən çıxıb. Deməli, tədqiqatçı Rahid Xanlarov olub. Rahid Xanlarov da akta qol çəkib ki, bəli, mənim əmlakım çıxardılıb, onun evindən çıxıb, amma bunun heç bir cinayət əlamətləri yoxdur. Mən evdə yoxdur, amma sökib qoyub deyirəm. Bunda bir cinayət əlamətləri. Amma burada da qeyd edib ki, həmən bu Cəfərova, kim ki ev tikir, evin sahibi, o da deyir ki, biz onlarla sənət tələb eləmişik, amma onlar bizə sənət təqdim eləmirlər. Konkret olaraq mənim şikayət Yasamal rayon icra hakimiyyətinin nümayəndəsindən, bir də ki, orada baş memar var. Baş memardandı, ona getdim, müraciət elədim, o məni hətta məni günahlandırdı, güya mən torpağa girmişəm. Mən hazır ev almışam, mən də torpağa girməmişəm. Gördüyünüz kimi bu hazır evdir, burada torpaq da yoxdur. Yəni buna ancaq Yasamal rayon icra hakimiyyətində mənim şikayətim var. Heç bir şikayətlərimə, mən Mehriban xanıma da ərzə ilə müraciət edir, elektron məktubdan göndərmişəm, məktuba göndəriblə baxılmağa. Onlar da mənim, bu deyim, gedin müraciət edin məhkəməyə. Yəni, mən bilmirəm ki, hara müraciət, çünki bunun axırı instansiyası, bunun məhkəmədir. O da hal-hazırda vermişəm. Düzdür, məhkəmədə də elə bir sən get-gələ salırlar, amma indi yaqın ki, mən ümid edirəm ki, məhkəmə öz hüququmu, mənim hüququm bərpa eləyər. Mənim tələbim onun evinin qanunu, yəni qanunsu olmağı maraq deyil. Mənim tələbim odur ki, mənim pəncərəmlə aralı tiksin. Çəkilsin aralı, o özü bilər. Qanunla tikib, onu icra hakimiyyəti humanistik göstərdib, ona icazə verməyib ki, yəni ki, pul məmləğindən bu razılıq. Amma bu şifa razılıqdır. Heç biri onun sənədində qeyd yoxdur ki, mənim pəncərəm kiminsə dövlət idarəsinin razılığı ilə bağlansın. Belə bir sənədi də yoxdur. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.